Salam, hər vaxtınız xeyir olsun. Bugün sizi kəndimizin gözəl havasına qonaq etmək istəyirəm. Qərara gəldik ki, həyətdə dadlı bir tikə kabab bişirək. Elə isə keçək hazırlanmasına. Məncə kababın ləzzəti elə bu cür kənd havasında hazırlanmağındadır. İlk olaraq işə tikə ətlərimizi bir-bir tələsmədən işə düzməklə başlayırıq. Ətlərdən sonra tərəvəzlərimizi də, pomidoru, bibəri, badımcanı da şişlərə çəkirik ki, manqala hazır olsunlar. İndi isə keçirik manqalı yandırmağa. Kömürlərin rahat və tez alışması üçün üzərinə biraz salyarka əlavə edib kibritlə yandırırıq. Bugün təkcə tikə kababı yox, həm də ləzzətli ciyər kababı hazırlayırıq. Ona görə ciyərləri də səliqə ilə şişlərə düzüb manqalın közə gəlməsini gözləyirəm. Közümüz artıq hazırdır. İlk olaraq tərəvəz şişlərimizi manqala yerləşdiririk ki, yavaş-yavaş közün istisində bişsinlər. Ardınca ətləri zövqə görə duzlayıb közün üzərinə sırayla düzürəm. Kabab bişərkən sizlərə xatırlatma etmək istəyirəm. Əgər videomu bəyəndinizsə, mənə dəstək olmaq üçün bəyənməyi və həmçinin rəylərinizi mənimlə şərhlərdə bölüşməyi unutmayın. Videonun bu hissəsində isə sizlərə kababın bişmiş formasını göstərirəm. Növbəti videolarda görüşənədək. Hələlik.